20-ci əsr musiqi tarixində estrada üslubunda öz dəsti xətti, imzası olan Azərbaycan televiziyası və radiosunun Tofiq Əhmədov adına Estrada Simfonik Orkestrindən danışırıq bu axşam. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında anşlaq vaxtıdır və uzun illərini bu orkestrlə çalışmağa həsr etmiş, Azərbaycan musiqisinə öz tövhələrini bəxş edən həmsöhbətlərimizi salamlayıram. Təqdimata ehtiyacı olmayan insanlar da onlar. Xoş gəlmisiniz. Azərbaycan Respublikasının xalq artisti Natəvan Şeyxova. Əməkdar incəsənət xadimi Rafiq Seyidzadə. Əməkdar artist Təranə Vəlizadə. Xoş gördük hər birinizi. Sağ olun. Bu axşam bu anşlaq verilişi bir zaman maşını olaraq 20-ci əsrə səyahət edir. Və elə bir janrdan danışırıq ki, bu axşam hər kəsin sevdiyi, ruhuna yaxın olan bir janrdır. Estrada janrı və bu orkestrdə bu janra əvəzsiz tövhələrini bəxş edibdir. Rafiq müəllim, gəlin elə söhbətimizi sizlə başlayaq. Bu orkestrin yaranması tarixi hər birimiz üçün çox maraqlıdır. Buyurun, söz sizdə. Bilirsiniz, bu orkestrin Azərbaycan mədəniyyətinin, onun estrada sənətinin inkişafında olduqca böyük əhəmiyyəti var, olduqca böyük əməyi var. Ona görə ki, bu orkestrin səbəbində, elə demək olar ki, Azərbaycan bütün estrada sənətinin, bütün nümayəndələrinin, onların fəaliyyəti indiyə qədər qorunub saxlanılır bu televiziyada, arxivlərdə. Çoxlar orkestrlər olub bizim respublikada. Mən xatırlayıram, 50-ci illərin axırında, 60-cı illərin əvvəllərində elə filarmoniyanın nəzdində bir 10 kollektiv var, estrada kollektivləri, hansılar ki, bütün elə SSR məkanını gəzirdilər, qastrollarda olurdular. Bizim də Azərbaycan Dövlət Estradası var idi. Mən Azərbaycan Dövlət Estrada Orkestrində işləmişəm, Rauf Hacıyevin rəhbərliyi altında. Və o orkestr doğrudan da böyük bir, çox əhəmiyyətli orkestr idi. O, bütün SSR məkanında, mən sizə deyim, ən belə görkəmli kollektivlərdən biri idi. Bu orkestrin tərkibində Natəvan kimi, Oktay Əqayev kimi, Qaya kvarteti kimi, bilirsiniz, elə Elmirə Rəhimova da orada başlamışdı o orkestrə. Mənim ilk solistlər. İlk solistləri olublar bunlar. Elmirə hələ 62-ci ildən, 61-ci ildən bir yerdə biz bu orkestrə dəvət olunmuşduq. Oktay Əqayev idi, Elmirə idi, Qaya kvarteti idi. Yeni proqram yaranırdı, Rauf Hacıyev bizi dəvət elədi. Ancaq indi nə demək istəyirəm mən? Bu orkestrdə, Tofiq Əhmədovun orkestrdə o devirdə, o zamanda 50-ci illərin, 57-58-ci illərdə o balaca bir kollektivi vardı da onun. Sonra əvvəlcə 5 nəfər idi, sonra oldu 9 nəfər, 10 nəfər və 60-cı illərin əvvəllərində artıq estrada orkestri yarandı və Tofiq Əhmədov onun tərkibini genişləndirdi və onlar mən sizə deyim, bu orkestrla bizim Respublikanın bütün görkəmli ifaçıları fəaliyyət göstərir. Bütün Müslümdən tutmuş, Rauf Atakişiyevdən tutmuş, Şövkət Ələkbərova, bütün bizim müğənnilər bu orkestrla çalışıblar və bu orkestrda bütün bizim görkəmli o devirdə, deyirlər, Ruslar deyirlər, Maguçi, Kuçka, ən görkəmli bəstəkarlarımız bizim olub. Elə başda Qara Qarayev, Tofiq Quliyev, Rauf Hacıyev, Cahangir Cahangirov. Onlar da bu orkestrlə sıx əlaqədə olublar və onların da əsərləri bu orkestr daimi qoruyub, demək olar ki, saxlayıb. Mən bu orkestrlə bir neçə gün 66-cı il idi Bakıya Gürcistandan, Tiflisdən onların Melodiya firması gəlmişdi və bütün bizim müğənniləri Tofiq Əhmədovun orkestrindən əsasında bütün müğənnilərin
mahnılarını yazırdılar. Elmira Rəqim idi. Elmira Yaşar. Yaşar Səfərov idi, Elmira Rəhimov idi. Sonra Qaya kvarteti idi. Mən idi. Natavan xanım idi. İlhama xanım idi. Bütün oxuyanlar. Oktay Əqayev idi. Və onun orkestrinin bir saksafonisti var idi, Sevdikov Rus idi. O kollektivi qoyub getmişdi. Orkestrda bir saksafon çalan yox idi. Ancaq o devrə düşmüşdü ki, 67-ci il idi. Mənim qızım anadan oldu və o devirdə mən orkestrdən qastrola getmirdim. Bir 5-6 ay mən evdə qaldım. Və həmin o devrə düşmüşdü. Məndən xahiş elədi. Biz o orkestrdən bir 2-3 günün ərzində bir 30-a yaxın əsərlər yazdıq. Mənə notu qoyurdular. Elə vaxt olurdu ki, heç məşq eləməyə vaxt yox idi. Bir 2 gün, 3 gün vaxtımız var idi, ancaq olduqca çoxlu ifaçılar var idi, əsərlər var idi, onları yazmaq lazım idi. Və mən bu orkestrin fondunda elə əsərlər var ki, mənim də saksafonum orada hiss olunur, eşidilir. Var olasınız, təşəkkürümüzü bildirirəm. Elə barəsində danışdığımız bu orkestrin ifası ilə anşlaq verilişi davam edir, əziz tamaşaçılar. Tofiq Əhmədovdan danışaq gəlin. Bəli. Necə oldu bu kollektivi yaratdı? Yəni, ilk yaranma anlarında və Azərbaycan musiqisinə xidmət etmək üçün yaradıldı bu kollektiv. Tofiq Əhmədovdan sizin dostluq münasibətiniz oldu. Olduqca biz yaxın dostluq. Bax, elə istərdik ki, o dostluqdan,
xatirələrinizi bizimlə paylaşardınız? Bilirsiniz, Tofiq Əhmədov olduqca çox belə gözəl, çox mülayim, olduqca çox yaxşı bir insan idi. Xeyirxah insan idi. Bilirsiniz, elə onun xeyirxahlığı nəticəsində bu orkestrdə yarandı, bu orkestrdə elə bir ab-hava yarandı, bilirsiniz, və bu orkestrində bütün əsərləri elə onun gözəl necə, duyğuları ilə yaşayıb indiyə qədər. Bu orkestrin təməl daşını çox belə möhkəm, gözəl səviyyədə Tofiq Əhmədov. Tofiq Əhmədov özü çox gözəl musiqiçi olur. O hələ 40-cı illərdə Eddie Rosner'ın orkestrında Moskvada çalışıb və konsertmeister olub bu orkestrin. Birinci saksafonda çalıb o ayda. Bilirsiniz, onu bütün SSRİ məkanında tanıyırdılar Tofiq Əhmədov. Görkəmli musiqiçi idi. Belə oldu ki, sonra 56-cı ildə, 57-56-cı ildə onu dəvət elədilər Bakıya, qayıtdı və Gosteli Radionun nəzdində bir balaca bir kollektiv düzəltdi. Və mən nə demək istəyirəm, o Tofiq Əhmədov öz yaradıcılığı ilə, bu orkestrindən çalışmağı ilə bərabər onun bir bəstəkarlığı da vardı. Bəzi öz mahnılarını yazırdı və hərdən zəng edirdi Natalan xanıma ki, Tatuçka deyir, Tatuçka, mən bir dənə mahnı yazıyorum, gəl bir deyir, görüşək bir, bax gör ki, necə deyir, mahnı xoşuna gələcək ya yox, bilirsiniz. Onun əməyi olduqca çox mühüm olur, Tofiq Əhmədov. Özü də ki, elə o çox orkestrin hər bir musiqiçisinə onun köməyi olur. O bir ailə kimi orkestrə münasibət bəsləyirdi. Bilirsiniz, hər bir musiqiçinin o həyatı ilə yaşayırdı. Bir məqamı da qeyd edim. Bu orkestrin peşəkarlığından əlavə bu orkestrdə bir kübarlıq var. Bəli. Çox kübar musiqilər və kübar üzvləri var bu orkestrin. Biz bu dəyərli orkestr haqqında söhbətlərimizə musiqi ilə davam edirik. İnstrumental ifa Rafiq müəllimin təqdimatında. Buyurun, baxın, zəvq alın. Thank you.
Tərənə xanım, bu orkestrlə sizi də çox möhkəm bağlar bağlayır. Tofiq Əhmədov adına Estrada Simfonik Orkestri. Bəli. Bu ad sizin üçün nə deməkdir? Buyurun. Bu orkestri mən o qədər sevirəm. Mən əvvəldən başlayım. Deməli, mən xanəndəlik sinifini bitirmişəm. Xalq üslubunda mahnılar oxuyurdum. Amma məni orkestr, estrada orkestri özünə qəribə bir cazibə ilə çəkirdi. 1976-cı ildə Tofiq Əhmədov, orkestrin rəhbəri, özü məni dəvət elədi və 8 mart bayramı ərəfəsində mənə bir yaşa qadın mahnısını təqdim elədi. O mahnını mən oxudum, yazdırdım və o mahnının indi klip deyirik, o vaxtı isə musiqi nömrələr idi. Özü də musiqi nömrələr, deməli, musiqi kinosuna onu qoşdular. Çox gözəl də bilirsiniz bir film alındı. Orada indiyə kimi də həmin o filmatekada o yaşa qadın mahnısı var. İlk tanışlığım bu oldu. Sonra illər ötdükcə yenə mənim ürəyimdə bu estradaya qarşı böyük bir həvəs var idi. 1997-ci ildə bizim gözəl bəstəkarımız Mobil Babayev silsilə mahnıları mənə təqdim elədi. Və bu mahnıları mən öyrəndim və simfonik orkestrla yazdırdım. Ondan sonra konsertlər çəkdirdik. Silsilə konsertlər çəkildi bu mahnılara. Xalq üslubunda yazılmış mahnıları ifa edirdim. Estrada janrına keçid məndə biraz qeyri-adi oldu. Çünki xalq üslubunda əsas bizdə boğaz, sinə səsi, aşağı-yuxarı damaq səsi işlənir və də baş səsi. Amma estrada stilində oxuyanlar mütləq diafraqma ilə oxumalıdır. Eyni zamanda muğam bilməyim mənə də kömək elədi. Çünki bu Azərbaycan musiqisidir. İstər estrada stilində oxu, istər rock oxu, istər caz oxu, istər də muğam oxu. Muğam boğazları hər yerdə var. Biz azərbaycanlıyıqsa bu qırtlaqdır, bu boğazda bu xallar, bu xırdalıqlar bizdə var, melizmalar. Bunlar da mənə kömək etdi. Odur ki, elə mahnımız sizin ifanızda səslənsin. Dəyərli tamaşaçılar da zövq alsın. Thank you.
yaşayan bir dünyada. Ben sensiz ve tenhaya, sen benim mavidim ya. Gel sen de işer dünya, yaşayan bir dünyada. Natəvan xanım, siz də bu orkestrin ilk solisti olaraq, ilk solistlərindən biri olaraq bolluca xatirələriniz var bu orkestrlə bağlı. Və istərdim ki, bu orkestr sizi nə ilə cəlb elədi? İlk qastrollar, ilk bəstələr, ilk ifalar, bu ilkləri bizimlə paylaşardınız, zəhmət olmasa. Мне было 20 лет. Я поступила в Государственный эстрадный оркестр Азербайджана под руководством Рауфа Даджиева. И вот мы гастролировали, и у нас был концерт здесь, в Баку, и Тофик Газанфарович, Тофик Ахмедов, он пришел на этот концерт и слушал наших солистов и оркестр. И вот смотрю за кулисы, ко мне подошел Тофик Ахмедов и предложил, говорит: «Натаван, я хочу, чтобы вы с моим оркестром Гостелерадио Азербайджана записали песню, какую-нибудь песню». И мы выбрали песню нашего замечательного композитора Кара Караева. Песня лирическая песня, песня называлась «Наргиз». Она есть в фонде, мы ее записали. Вот самая первая моя песня, которую я исполнила с оркестром Гостелерадио, вот отсюда и пошла моя творческая дружба вот с этим оркестром. Я гастролировала, но я всегда была внештатной солисткой вот оркестра Гостелерадио. Каждый квартал Тофик Ахмедов звонил нам домой. Как-то вот он, понимаете, настолько он любил солистов, настолько он любил своих исполнителей, что не надо было его просить ни о чем. Вот квартал начинался, он звонил и говорил: «Талочка, если я вам не позвоню, вы не позвоните. Вот у нас начинаются записи, какие песни предлагаете, там вот у нас есть такие, такие-то песни, вот мы хотим это все записать». И вот все песни, которые я исполняла, которые есть вот сейчас в фонотеке, это все записано с оркестром Гостелерадио. Это мой родной оркестр, понимаете? Я то, что я работала больше 10 лет, я работала в Государственном эстрадном оркестре Азербайджана, ни одной записи нет. То, что мы записывали, вот на бобины возили сами магнитофон с концерта, вот это осталось. А записи оркестра был гастролирующий, и в то время не записывали, редко. Вот как-то почему-то не записывали. Вот все мои записи, все связаны с оркестром Гостелерадио. И Тофик Ахмедов, конечно, он был замечательный человек, изумительный. Он помогал всем музыкантам, к нему всегда можно было обратиться. Мы гастролировали в Москве, оркестр выезжал на гастроли на телевидение московское. Несколько солистов, Лора Ханум, я, по-моему, Октай Агаев, ездили мы. И вот выступали
по телевидению московскому. Потом здесь обязательно. Потом вы знаете что? Значит, в то время были живые концерты на радио. Оркестр выступал на радио. И вот мы пели не под фонограмму. Мы пели вживую. Несколько песен вот, на фиолетово, вот как раз на студии звукозаписи. Сидел оркестр, стоял солист. И все это шло в эфир прямой. Натаван ханым, сизин по оркестрле ilk yazılarınız başladığı dövrdə Rafiq məndən tanış olmuşsunuz, yoxsa hələ? Да, мы уже были женаты. Мы поженились в 66-м году. Я пришла в 65-м, в 66-м мы поженились с ним. И все это проходило. Но так как он был солист оркестра Рауфа Гаджиева, а я была приглашена вот сюда, и я... Ну, Рафик Мялимов всегда был в курсе всех событий. Все композиторы, с которыми мы сотрудничали, тогда же были замечательные композиторы. Это Эмин Советовый, это Октайки о земле, это Тофик Бабаев. Это, ну, кто еще? Мобиль Бабаев. Они приходили к нам домой. Вы понимаете? Да. Мы с Эльзой Ибрагимовой, мы к ней домой ходили. Мы создавали вместе те песни, которые вы сейчас... Севгиден доган ölmez эсерлер. Мюнасбеттен, гёзел инсаны мюнасбеттерден. Севгиден. Мы очень дружили со всеми. Матаван ханым, сизин Рафик мэлимле икинизе мэхсус олан махнуныз хансыды? Yani sizin sevgi nağmeni, sevgi himniniz hansıdır? Bizim düetlerimiz de oldu bu vaxtında. Da, mı var kesli bir. Bu yaradıcılık da ama ha. Sizin sevgi himniniz. Ha, sevgi himnim odur ki, 53-cü yıl benim hayatımda. Все песни, которые мы создавали, вы знаете, он мой был главный концертмейстер, он был мой руководитель. Мы создавали эти песни, когда я и плакала, он что-то я не так делал, я говорю, мне не получается. Он застал, понимаете, это вот мы все создавали вместе, поэтому все эти песни, это его тоже заслуга. Ve ne demek istedim, bu öyle münasibetler elbette ailede de olmalıdır. Ailede de insan gelip başa düşsün ki, hayat yoldaşı o şirini de seni kimi hissediyor, acını da seni kimi hissediyor. O yaxşı münasibeti de hissediyor. Yaxşı münasibet olan da karşılıklı olur. Потом я хочу еще добавить, что раньше же песни выбирали, писали композиторы и писали поэты. Слова, стихи были наших известных поэтов. И большое внимание уделялось вот словам и о том, о чем ты поешь. Сözler, конечно. Если это песня о любви, значит, там именно красивые слова о любви. Если это о родине, это значит, тогда совершенно было другое отношение к, вот, к музыке, к пению. Мы сами тоже выбирали. Предположим, композитор предлагал, вот приходил, например, Тофик Бабаев, приносил сразу несколько своих песен, сидел за рояль, пел сам, предлагал. И мы уже выбирала я себе те песни, которые мне по душе, которые мне нравятся, которые я могла бы вот передать что-то в эти песни. То же самое и Октайки Азимов. Не все песни, много было песен, но вот не так, что я любую песню могла. То, что мне нравилось, я то выбирала. Руха яхо. Aziz tamaşaçılar, peşəkar musiqiyə yanaşmasını sevgi ilə möhkəmləndirən Natəvan xanımın ifası ilə anşlaq verilişi davam edir. Gizli gizli çeken oldum.
seni çağırıram ben. Yüreğimde kalmışsan iz, ana gitsen gözüm sende. Görüşmemiş ayrıldık biz, nefem senden sözüm senden. Saçlarıma düşün bir birden, düşün bir birden. Yine seni çağırıram ben. Hiç bilmedim sebep nedir, hele bildim saadetim senin senin elindedir. Çağırıram indi seni, odak senin budak benim. Bir keşkimin ennisini yırgalayan budak benim. Yüreğimde kalmasan iz, ana gitsen gözüm sende. Görüşmemiş ayrıldık biz, nefrem senden sözüm senden. Saçlarıma düşür bir birden, düşür bir birden. Yine seni çağırıram ben. Yüreğimde kalmışsan iz, ara gitsen gözüm sende. Görüşmemiş ayrıldık biz, nefem senden sözüm senden. Saçlarıma düşür bir birden, düşür bir birden. Yine seni çağırıram ben. Yine seni çağırıram ben. Yine seni çağırıram ben. Rafiq müəllim, bəs Tofiq Əhmədovdan sonra bu orkestra kimlər rəhbərlik etdi? Tofiq Əhmədovdan sonra bu orkestra Əziz Əzizov gəldi. Çox gözəl, çox yaxşı. Sonra Faiq Sucəddinov bir vaxt edir. Rafiq Babayev. Rafiq Babayev gəldi. Maraqlı da bir məqam oldu. 72-ci il idi. Bizim orkestr qalmışdı rəhbərsiz. Rauf Hacıyev nazir idi. Sonra Əziz Əzizov bir vaxt bizə rəhbərliyə elədi. O da çox qalmadı. Və Tofiq Əhmədov bir il bizim orkestra rəhbərliyə elədi. İndiyə qədər məndə afişalar var Moskvada, Leningradda. Qasudarsızmı Estradni Orkestr Azərbaycanı, Padrukovodstvum Tofiq Əhmədova. Bu Seleradiyo yox ha. Bu iki yerdə işləyirdi. On tam tozunlarmış. Həbi burada işləyirdi, bu orkestra rəhbəri idi. Bir ildə bizlə o çalışdı. Bizim orkestrində bizlə qastrolo gedirdi. Peterburqa, Moskvaya. Və bir yerdə öylə gecə gündüz o ilə təmasda olardı. İndi də bir məqamı vurğulayım, dəyərli tamaşaçılar. Azərbaycan televiziyası və radiosunun Tofiq Əhmədov adına Estrada Simfonik Orkestrinin bədii rəhbəri Səid Qənidir. Hal-hazırda. Hal-hazırda. İlk dəfə onu mən burada işitdim. Hal-hazırda Səid Qənidir və Tərənə xanım. Bəli. Gəlin, məşqləri xatırlayaq. Məşqlər necə keçirdi? Konsertləriniz necə keçirdi? Bu estrada janrı daha çox insanlarımız tərəfindən, musiqi sevərlər tərəfindən daha çox sevilən bir janrdır. Bəli. Yəni, sevənləri çoxdur. Yəqin ki, 100% əminəm ki, konsertləriniz bu orkestrlə böyük anşlaqlarla keçirdi. Böyük anşlaqla, bir anşlaqla. Alqışlar, gül çiçəklər, bax, o günləri xatırlayaq. Başımıza. Amma mən deyim ki, vallahi yenə bu orkestra gəlişimə mən gözəl bəstəkarımız dedim ki, Mobil Babayeva borcluyam.
İnanın ki, o sətir-səfir mənə öyrədirdi o mahnını. Belə çox diqqətli, çox belə təvazökar, gözəl insan, eyni zamanda gözəl bəstəkar. Bilirsiniz, yəqin ki, mənim bəxtim gətirdi bu sahədə. Məşqlər necə, gərgin mi keçirdi? Çox gərgin keçirdi. Bir məşqlər yox, bilirsiniz, lent yazıları çox gərgin keçirdi. Necə deyim sizə, bəstəkar başımızın üstündə dururdu. Bir var ki, bilirsiniz, başqa bir mahnılar olur ki, elə bir bəstəkar var ki, mahnını verdi, qutardı, o səndən maraqlanmır. Amma Mobil Məlin, inanın ki, hər mahnıda, hər sətirə qulaq asırdı, hər sətirə qiymət verirdi. Bunu belə oxudun, bunu belə oxudun, burada nəfəs al, burada nəfəs lazım deyil, burada məsəl üçün sinə səsi lazımdır, burada boğaz səsi lazımdır. Biz hər şeyi, bu hər xırdalıqları öyrədirdi bizə. O dövrdə insanlar, bütün bunlar onun üçün belə tələblər olunurdu ki, gələcəyə keyfiyyətli, zövqlü və gənc nəslə bir nümunə olsun, örnək olsun. Bəli. Təbii ki, bəli. Və insanlarda, məstəkarlarda, ifaçılarda biz həmişə mədəniyyəti, həmişə məhəbbətin daşıyıcıları olmuşuq. Bilirsiniz, öz mahnılarımızda çox vaxt insanları düşündürürdü. Mən xatırlayıram ki, 76-cı ildə bir yerdə biz filarmoniyada işləyirdik. Siz doğrudan da elə Təranə xanım xalq mahnıları oxuyurdu o dövrdə. O dövrdə mən konser çevrəm müdürüydüm axı. Bəli, bəli, bəli. Yadımdadır. Çox güzel. Siz xatırlayıram. Lala Qızlar Ansambl. Gənc müğənniydim mən. Gənc müğənniydim. Təzə gəlmişdi Zahir Ansambl. Tamaşaçılarda biz sənətkarlara sevgiləri daha çoxdur. İstəyirlər ki, elə biz daim oxuyaq. Gəncləri də biz musiqi təqdim eləyək, biz tərbiyələndirək də musiqimizlə. Bunu istəyir tamaşaçı. Bunu ürəyində, qəlbində hopdurmaq lazımdır. Bunu qəlbsiz gəncindən keçirtmək lazımdır. Bu əsəri ki, sən bunu anlayasan, sən bunu başa düşəsən, sən buna, bu sənin üçün bir nümunə olsun. Elə də mahnılar. Və elə Təranə xanımın növbəti ifası ilə verilişimiz davam etsin. Gel uşaq, dünyada sevgin oyuncağı.
ikimiz de yandık o da. Ne yaxşı ki ayrılmışım, elə bildim yanacağım. Attım həsrət ocağına, səndən xoşbəxt olacağım. İnan sənin acığına, elə bildim yanacağım. Attım həsrət ocağına, səndən xoşbəxt olacağım. İnan sənin acığına. Təşəkkürlərimizi bildiririk bu dəyərli ifaya görə. Rafiq müəllim, siz vokalist kimi bir neçə il Azərbaycan Dövlət Estrada Orkestrində bir 10 ilə yaxın mən bir vokalist kimi də fəaliyyət göstərdim. 10 ilə yaxın. Ancaq belə olur da, bizim orkestr Azərbaycan Dövlət Estrada Orkestri ilin 9 ayı olurdu qastrollarda, Bakıdan kənarda. Hətta elə olurdu ki, bizim psixologiyamız dəyişirdi. Biz artıq özümüzü Bakıda ildə 2 ay, 3 ay olurduq, sonra yenə də gedirdik qastrola. Bizim ömrümüz qastrol səfərlərində keçir. Və o dövrdə də mən Azərbaycan Dövlət Estrada Orkestrinin bir solisti kimi fəaliyyət göstərirdim. Əvvəlcə saksafonda çalırdım, saksafonu qoyurdum, qırağa çıxırdım, öz 5-6 mahnımı oxuyurdum. Çətin deyildi ki bu? Yox, həm ifaçılıq, həm yox, mən, axı, mən sizə bir söz deyim, mən vokalist kimi musiqi məktəbində Əsad Zeynalıda oxumuşam. Mən ilk addımlarım mənim elə bu Əsad Zeynalı onun musiqi məktəbinə ilk addımlarım mənim vokalist kimi oldu. Потом он решил, что вокалистом быть это не мужская профессия. Он взял инструмент. Deməli, Nataman xanımın müəyyən bir təsiri olub. Yox, Nataman xanım onda bu uşaq idi. Yox, belə oldu da. Yox, nə demək istəyirəm. Vokalı mən buraxdım, saksafonla məşğul oldum. Və saksafonla artıq böyük, belə yaxşı, əməlli başlı hörmətə layiq belə çalırdım. Və məni dəvət edənlər girəndə Azərbaycan Dövlət Estrada Orkestrinə artıq mən birinci saksafon, solist saksafon çıxıb konsertlərdə ifa edirdim. Amma 66-cı ildə ki, biz evləndik, 66-cı ildə gördüm ki, yaxşıdır da, başladım mən də yada saldım o vokal devrini və orkestrdə bir 5-6 mahnımla olduqca uğurla keçirdi, olduqca. İndi bir maraqlı bir moment var idi orada, biz evlənəndə Nataman xanım artıq mənim familiyamı götürüb, indiyə qədər Seyidzadədir. Və ilk elə mahnıları, qastrolları başlayanda çıxış edir Nataman Seyidzadə. Çıxırdı uğurla keçirdi, uğurlar belə əvvəlli başlı alqışlar, anşalar. Anşlar, mənə elə. Onlar sizə belə anşlar. Sonra da mən çıxırdım oxumağa, oxuyur Rafi Seyidzadə, əlçalan da yox idi, olmadı.
Ha, bu ne mesele deyip, sonra nasıl sonra danıştık, değişti yerimizi. Dedim ki, Natavan, ben birinci çıkarım, sen ikinci çıktın. Yaxşı. Ben birinci çıktım. Seyircilerdi. Zal algışlarla doluydu, dağırdırdılar zalı. Ben çıkandan sonra Natavan hanım sahneye çıkanda iki ve el çalan yok idi. Famili. Ha, sonra başa düştük ki, axı burada kıskançlık var. O, а в зале же большинство девочек сидят. Ha. Понимаете? На концерты кто приходит? Залда тамашачылар. Ахы, инде бир мәсьәле бар. Һәр бир ифачы концерт ифа итмәй нә димәкди? Сән динләйҗинең калбына токунырсан, сән аның бир хаятының бир тәркиб хиссәсе олырсан, о заман психологик тәсирдер ул. Дисез, о сәйнә яшый. Я сән аның хошына гәлсән, я хошына гәлмәсән. Bu məsələ var. Özünü tapsa o mahnıda. Əlbəttə, o ilə əlaqə olduqca o böyük, bu canlı əlaqə o böyük bəli, şeydir bəli. Səhnədə. Və nə demək istəyirəm? Sonra? Həmin bu əlaqələrdə onlarda qısqanclıq yaranırdı. Alqışlar səslənirdi. Qısqanclıq yaranırdı və ona görə də sonra dedim, ay qız, sən ol şeyh ola. Qəqəyətə bula. Elə o gündən əla, bu da əla keçirdim, mən də əla keçirdim. Hər, ben bir onu ile yakın, hatta bizim konsertler Kremlin Sarayı'nda. Biz bütün Moskva'nın en böyle müteber zallarını fethedilen adamları. Burada bilen yoktur onu. Ancak ben de evde programkalar var. Orada yazılır ki Kremlin Sarayı bizim orkestranın terkibi, bizim orkestranın onun programı ve orada ben hatta öz yarattığım mahlar, bəzi öz mahlarımı da ben okuyordum orkestrada. İndiye kadar ben de kalıp o programdaki Payot Rafik Seyidzade, Kremlovski Dvoretskiyesi. Bütün Moskvanın en böyle aktyabrist kızı aldı, estradadı, tüm zallarında biz fəth etmiş. Değerli tamaşaçılar, görürsünüz biz hem öten əsrin musiqilərindən danışırıq, həm bugünümüzdən danışırıq, həm də gözəl ruhumuzu qidalandıran musiqilər dinləyirik. Təbii ki, Anşlaq verilişində növbəti ifa səsləri. Thank you.
Natəvan xanım, mənə çox maraqlıdır. İndiki gənc nəsil daha çox hansı janra meyillidir? Hansı janra yönəlirlər? Belə ümumi baxanda biraz indi musiqimizin, bəstələrin biraz keyfiyyəti ötən nəsillə müqayisədə çox fərqlidir. Я вам скажу, что к моей радости вот теперешняя молодежь, теперешние молодые студенты наши, они же приезжают со всех районов, они не только из Баку, они отовсюду приезжают. И мне, что мне нравится, то, что, во-первых, мы их учим всему. Они, я преподаю вокал, классику, но у нас в программе есть и современные песни, у нас есть азербайджанских композиторов, и азербайджанских арии азербайджанских композиторов. У нас все это есть в программе. И вот что мне нравится, то, что студенты очень как-то внимательно относятся, им нравятся эти песни наших композиторов, потому что мы даем и Тофика Кулиева, и Саид Нурстамова исполняет, Масиф Адагизалова, Джангир Джангирова. Мы всех наших композиторов произведения стараемся им преподать, чтобы они все это знали по нотам правильно, как писал композитор. Вот я помню, что я преподавала как и в училище Асафа Зейналы, и у нас был такой момент, когда приходили студенты, хотели обучаться, они не знали ни произведения, что они исполняют. Вот что ты будешь, чтобы песню, там, предположим, какого-то певца называют фамилию, вот его певца, а оказалось, что это Узир Гаджибеков. Оказалось, что это там наш известный Васип Адагизалов. Они не знают. По слуху им понравилась песня, вот они и поют. А мы стараемся, чтобы они по нотам пели, чтобы они то, что написал композитор, чтобы они это исполняли правильно. Да, чтобы они не искажали, не деформировали музыку, а чтобы пели так, как написано композитором. Вот. Ve bu pedagoji fəaliyyətinizdə də sizə uğurlar arzu edirəm. Rafiq müəllim, bu orkestrin 20-ci əsrdə yaranmış ölməz filmlərimiz var ki, həmin filmlərdə də indi müasir dövrdə soundtrack söyləyirlər, amma musiqilər yazılırdı, yəni ölməz əsərlər bəstələnirdi, ifa olunurdu. Yəni kino aləminə də əvəzsiz bir töhfəsi olubdur bu orkestrin. Bu barədə istərdim ki, Birisiz bir belə vaxtaşırı hələ 50-ci illərin axırı, 60-cı illərin əvvəlində bizim küçə filmində biz çalışmışıq, bizim orkestr xırda heyətlə biz orada göstərilir, görüntülərimiz də bizim var. Sonra uzaq sahillərdə və orada caz, sırf Amerika cazı çalır. Ahmet Hardalı. Sonra artıq Azərbaycan Dövlət Estrada Orkestrinin tərkibi ilə həmin böyük bir orkestrinin heyəti ilə biz Ahmet Hardalı filmini yazmışıq. Orada bütün saksafon nə səslənir ara. Orada onlar mənim saksafonum, mən çalıram. Leylanı mən çalmışam. Ba-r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 a. Həm saksafonun səsləri var. Daha tam stayır. Hələ cəman oğlan, arıq oğlan, görüntülərin də var orada məndə. Səhnə 4-5 dəfə dayanmışıq, mal belə saslanlar.
Ya ne demek istiyorum? Ele indiye kadar o klasik böyle bir eser olup sonra Rauf'un çoklu eserleri var idi. Olduqca monumental böyle bir eserleri var idi onun caz üslubunda. Rauf gayri adı bir insan idi Rauf Hacı. Onun da orkestrında bizim Kalvarski en böyle muasir cazı, cazla biz meşgul olurduk. Bizim orkestr en muasir caz üslubunda seslenirdi. Biz gelirdik Moskva'ya veyahut Leningrad'a, Sankt Petersburg'a. Bize bakırdılar ilahi gözle. Gelirdiler her müşriğimizde yoklayırlar. Nece çalırsınız? Ona göre ki Azerbaycan'da, Bakı'da hele 50'ci illerin evvellerinden burada oldukça caz musikisi çok büyük böyle bir faaliyet gösteren musikçiler var. O da niye? O beynel böyle bir abi hava var idi burada. Ayrı ayrı milletlerin o kovuşan mekanıydı. Milli medeniyetimizle beraber artık Avrupa'dan da biz onlardan da onların da güzel yüksek seviyede olan milliliği korumak şartıyla muhasirleşirdik. O bir böyle bir sintez yaradırdı. Öyle büyünler de onun neticesidir. Böyle bizim bestekarlar da ondan sonra 60. yıldan sonra böyle bir bestekarlar mektebi yarandı. Güzel böyle bir medeniyet yaranmış. Ve bu medeniyetin taşı biz cavan uşaqlar filme bakırdık Avrupa filmlerine. Bakırdık giyimlerine, onların münasibetlerine, kadınla kişinin arasında olan münasibetler. Oradan güzel musibiler gelirdi. Hemen o musibleri de biz kulak asırdık. Valeri, sonra bu, bin tane İtalyan musikleri var idi. Burada o vakti devdeydi 50. yılların ahırında. Ve Rosner'ın orkestr gelmişti buraya, gastrol seferine. Bizim bir dostumuzun toyuydu. Ve o da saksafon çalan Gena Gacan'ı, benim dostum. Onun toyunda da ben çalırdım. Bütün orkestr, Rosner'ın orkestri toyda iştirak edirdiler, konak gibi. Ve biz de çalırdık. Musikçiler beni yakınlaşırdılar. Deyirdiler ki, bu melodiyaları siz nereden bilirsiniz? Onlar hiç bilmirdiler. Moskva'dan gelen musikçiler, onlar yeni böyle bir formada olan... Tecrübelendirmeyi bacarmışsınız. Elbette sonra caz burada 50. yıllarda oldukça mürekkep böyle bir formada inkişaf edilmişti. Yüksek seviyede. Niye? Geceler oturup Amerika dalgasıyla nəsə eşidirdi, səhəri durub, başlayırdı onu təbliğ edirdi, çalmağa. Sonra ayrı-ayrı milletlerin psixologiyası qovuşan yeriydi bura. İnternasional belə bir vəziyyət idi. Artıq biz Azərbaycanlı balalarda, belə şəhərin o cavanları, baxırdıq görürdü ya, bu ayrı milletin nümayəndəsi, mən ondan daha da şeyim, daha da ağıllıyam. Bir rəqabət var idi. Rəqabət var idi. Ki, Azərbaycan musiqisini elə Azərbaycanlılar inkişaf etdirsin. Elə idi. Поэтому оркестр тоже, вот даже гостелерадио оркестр, он же тоже, посмотрите, сколько он создал певцов. Все певцы, которые у нас сейчас... Musiqi tarixində önəmli adlar elə bu orkestr. Связаны с этим оркестром. Bu iki orkestrdən. Natavan xanımın ifasıyla anşlag verilişi davam edir. Bugün şen bayramıdır ellerim, laleler bayramıdır köllerim. Köllerden gül yıkadım dostlarım, çalağını oynayalım dostlarım. Bayramlar çok yaraşır bizler, bayram denetmeyelim düzlere. Alışan gözlerim ah gözler, oynamak çok yaraşır kızlara. Bugün şen bayramıdır ellerim, laleler bayramıdır köllerim. Ben şirin nefmeleri söyleyeyim, kuşları yollarından eyleyek. Sesimiz her tarafı bezesin, gülüşler çiçeklere benzesin. Bugün şer bayramıdır eller, laleler bayramıdır köllerim. Bayramlar çok yaraşır bizlere, bayram denetme yalı düzlere. Alışan gözlere bak gözlere, oynamak çok yaraşır bizlere.
bayramıdır eller, lalelere bayrağıdır köyler, en şirin nehmeleri seyler, kuşlar yollarından eyleyer. Ulduzlar fişenklerin körgesi, yurdumuz ışıkların ölkesi. Bugün şer bayramıdır elleri, laleler bayramıdır köyleri. Bayramlar çok yaraşır bizlere, bayram denetme gelir düzlere. Alışan gözlere bak gözlere, oynamak çok yaraşır bizlere. En şirin nehmeleri söyleyek, kuşları yollarından eyleyek. Bu güzel bayramıdır elleri, laleler bayramıdır köyleri, laleler bayramıdır köyleri. Değerli tamaşaçılar, artık anslag verilişinin son dəqiqələrini yaşayırıq. Həm söhbətlərim dəyərli qonaqlara təşəkkürümü bildirirəm ki, 20-ci əsrin estrada üslubuna əvəzsiz töhfələr verən bu orkestr haqqında xatirələrini paylaşdılar. Nə qədər Azərbaycan xalqı var, bu musiqilər yaşayacaq. Bəli. Çünki o süzgəcdən keçən musiqilər, süzgəcdən keçən ifaçılar, hansı ki indi biz onlara sənətkarlar söylüyürük və nəsillər ötəcək, yenə də həmin ifaçılar sənətkar adlandırılacaq. У меня, знаете, какое пожелание? Пожелание, чтобы вот на нашем телевидении, фонде, здесь же у нас огромная фонотека наших известных, замечательных певцов, с оркестром, очень много же. И вот хорошо есть сейчас канал «Мәдәният» канал. Бәли. Они вот, это очень хорошо, то, что популяризируют. Но чем больше будут показывать наше старшее поколение, наших известных, замечательных певцов, тем молодежь будет, может быть, воспринимать и будет им нравиться, и они что-то возьмут для себя. Elə ona görə də Azərbaycan televiziyasını və mədəniyyət kanalını izləyin ki, sizin də zövqünüz keyfiyyətə köklənsin. Anşlaqı izləyin ki, dəyərli sənətkarlar qonaq olanda ötən əsrə səyahət edək. Zövqlü musiqi haqqında siz də daha ətraflı məlumat alasınız. Var olun, dəyərli qonaqlar. Sağ olun, çox sağ olun. Mən bir daha hər birinizə təşəkkürümü bildirirəm. Möhkəm can sağlığı arz edirəm sizə. Canınız sağlam olsun ki, siz də yaşayıb, yaradasız və gənc nəsillərə ötürəsiniz. Mən bu orkestrda gəncləri də görürəm. Eləli. Onlara da uğurlar arz edirəm. Hər birinizə uğurlar arz edirəm. Var olun ki, bu keyfiyyət ənənələrini yaşadırsınız. Öz peşəkarlığınızla, öz kübarlığınızla təşəkkürlərimi bildirirəm hər birinizə. Sağ olun. Sağ olun. Və əziz tamaşaçılar, bu anşlaq da beləcə sona çatır, amma bir həftə sonra şənbə günü 21:40-da Azərbaycan televiziyasında anşlağı gözləyin. Gecəniz xeyrə qalsın.